Hər vaxtınız xeyir, ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Misya TV-nin studiyasında Leyla Səməndərdir. Qarabağ və Şərqi Zəngəzurla yanaşı Naxçıvanı da yaşıl enerji zonasına çevirmək planlarımız var. Naxçıvanda su elektrik stansiyasının tikintisi üçün böyük potensial mövcuddur. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev martın 13-də Berlində Almanya'nın aparıcı şirkətlərinin rəhbərləri ilə görüşdə deyib. Bu yaxınlarda orada ekspertizanın da aparıldığını bildirən dövlətimizin başçısı bildirib ki, ola bilsin yaxın vaxtlarda 500 megavatlı günəş elektrik enerjisi stansiyasının tikintisi ilə bağlı bəzi addımlarımız olsun. Eyni zamanda Naxçıvanda ənənəvi elektrik stansiyaları da çox münasibdir. Çünki Naxçıvanın böyük ixrac potensialı mövcuddur. Onun Türkiyə və İranla sərhəddi var. Hər iki ölkədə elektrik enerjisinə artan tələbat var. Martın 13-dən axşam saatlarından martın 14-ü səhər saatlarına dək ordumuzun mövqeləri 19 dəfə fasilələrlə atəşə tutulub. Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Ermənistan silahlı qüvvələrinin bölmələri İsti Su, Basar Keçər rayonunun Yuxarı Şorca, Qara İman, Günəşli, Görüs rayonunun Qaraşin istiqamətlərində yerləşən mövqeylərindən ordumuzun Kəlbəcər rayonunun İsti Su, Molla Bayramlı, Laçın rayonunun Cağazur, Daşkəsən rayonunun Astah və Təzəkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bundan başqa Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Xocalı rayonu istiqamətində yerləşən mövqeyləri də atəşə tutulub. Ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. 93 gündür ki, Azərbaycanın Qarabağ iqtisadi rayonunda faydalı qazıntı yataqlarının qanunsuz istismarına qarşı Azərbaycanlı könüllü gənclər və ekoloqlar tərəfindən Laçın-Xankəndi yolunda keçirilən etiraz aksiyası yüksək fəallıqla davam edir. Ekofəallar yolun hər iki tərəfində hərəkətə maniyyət törətmədən üzərində Azərbaycan, Rus və İngilis dillərində yazılmış plakatlar qaldırıb şüarlar səsləndirirlər. Aksiya iştirakçıları tələbləri yerinə yetirilməyənə dək etirazlarını davam etdirəcəklərini bildirirlər. Bir sözlə, ekoloji cinayətlərə son qoyulana dək aksiya davam edəcək. ABŞ Dövlət Departamenti İranın hava sərhəddimizdəki təxribatına münasibət bildirib. Bu barədə ABŞ Dövlət Departamentinin sözçüsü Ned Price keçirdiyi mətbuat konfransında danışıb. Azərbaycan və İran arasında vəziyyətə gəlincə isə əlbəttə ki, İran regionda zərərli aktor olub. Bu ölkə zərərli işlərlə, həm yaxın, həm də uzaq qonşularını təhdid edən fəaliyyətlərlə məşğul olur. Ona görə də biz belə gərginlikləri narahatlıqla izləyirik deyə Ned Price qeyd edib. Gürcüstan Prezidenti Salome Zurabaşvili Brüsseldə Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel ilə görüşüb. Bu barədə məlumat Avropa İttifaqı Şurasının saytında dərc edilib. Görüşdə müzakirə edilən məsələlərlə bağlı məlumat verilməyib. Bugün torpağın və həyatın oyandığı İlaxır Çərşənbə, torpaq çərşənbəsidir. İlaxır Çərşənbə su, ot və yel çərşənbələrindən sonra gəlir bu çərşənbəyə. Xalq arasında yer çərşənbəsi, İlaxır Çərşənbə və ya torpaq çərşənbəsi də deyilir. İnanca görə sonuncu çərşənbədə yer oyanır, torpaq nəfəs alır. Torpaq bütün canlılara həyat verir və uca Allahın yaratdıqlarının hamısı, o cümlədən insanlar onun qoynuna sığınırlar. Ölkəmizin bəzi bölgələrində İlaxır Çərşənbə hətta Novruz bayramının özü qədər təntənəli keçirilir. Xalqımızın gözəl adət-ənənələrini özündə yaşadan İlaxır Çərşənbəniz mübarək olsun. Bu saat olan xəbərləri təqdim etdik, növbəti buraxılışımızda görüşənə dək. Sağ olun.